hatırda karşısında çok soğuk iklim şahit oldu, hava şahit müşahit oldu. Ve kar yağan hatırda gördüğünüz gibi. Ve bir neçe gün sonra biz Pocalı faciası gelecek. Ölçe dahilinde ve ölçe haricinde insanlar bu barada geniş məlumat elde edəcəklər. Biz öz növbəmizdə bundan önceki illərdə insanların Pocalı həqiqətləri barəsində məlumatlandırılmasında yaxından iştirakçı olmuşuq. Lakin bu dəfə qərara gəldim ki, tamam bir fərqli formada Pocalı ilə bağlı fikirlərimi sizlər paylaşım. Əslində, hədəf auditoriyam tələbə və yaxud da 25-30 yaşlı insanlardan çox şagirdlərə, məktəblərə istiqamətlənib. Ümid edirəm ki, onlar bu fikirlərimi izləyərkən Pocalı hadisəsi ətrafında daha ətraflı məlumat əldə edəcəklər. Daha doğrusu hadisəyə daha dəqiq yanaşmalarına səbəb olacaq, verəcək məlumatlar. Gördüyünüz kimi, qarşımda hazırda od var. Bu od bir çox hallarda biz isimlə amiri kimi istifadə edirik. Lakin Pocalı hadisəsi zamanında ondan ümumiyyətlə Azərbaycan xalqına qarşı olan amansız hücumlar zamanı, qətliyyatlar zamanı bir çox hallarda bu od insanları öldürməkdən, yandırmaqdan istifadə edirlər. Hətta bu cür bundan təbii ki, müqayisə olmaz da böyük ağacdan insanları sarıyırdılar, yandırırdılar diri-diri və baxmırlar qadındır, qocadır və yaxud da buna bənzər nəsə. O cümlədən əslində iqlim şəraitdə hazırda çox soyuqdur, lakin heç bir halda Pocalı və ya digər ağacların iqlimi ilə müqayisə olunmaz. Çünki orada hava həddindən artıq çox sərt olur və bu cür sərt havalarda burada samovar görürsünüz. Samovarı düşmən suyu qaynadır. İçərisində çox yüksək hərarətdə onların kürəklərinə bağlayırlar. Onları bu cür soyuq, bunlarla müqayisə olmayan dərəcədə soyuq havada qasırdırdılar, mincə zülm edirdilər. O cümlədən ordunun içərisində iki dəmir var, görürsünüz rəngi ilə qırmızıdır. Bu cür dəmirləri ordunun içərisində qoyurlar, bununla müqayisə olmayan dərəcədə isti, böyük və insanların bədən və bədən üzvlərinə yapışdırdılar, müxtəlif nişanələr qoyurdular. Əslində, dediklərin sizin verdiyi məlumatlar barədə çox eşitmişsiniz. Lakin bu praktiki, ən azı bu şəraitdə fikrimcə daha faydalı olar sizlər üçün, xüsusilə məktəblilər üçün. Əlbəttə, biz bir çox hallarda hücumlara məruz qalmış torpaqlarımızı itirdiyimiz də olub. Lakin almanların çox gözəl bir deyimi var ki, biz 2-ci dünya müharibəsi zamanı şəxsiyyət və mənliyimizi itirmədik. Şəxsiyyət və mənliyimizi itirmədiyimizə görə hər şeyi yerindən bərpa etdik. Bizim xalqımız da müxtəlif itkilərin olmağına baxmayaq, hər zaman öz şəxsiyyətini, mənliyini qoruyub saxlayıblar. Fikrimizə bu və digər amillər çağırma olacaq ki, gələcəkdə itirdiyimiz amilləri Allahın köməyindən bərpa edəcək.